Ana var ki, çiynini bir dünyalıq dərd əzib, əyilməyib heç zaman, yuqarı dağ şah gəzib. Neçə-neçə ellərin, nəsillərin anası, düşmənə bac verməyən namus, qeyrət qalası. Ana var ki, hikmətlə qovğaları yatırar, göylərə əl qaldırar, yatan bəxtlər oyanar. Bir dəryalıq göz yaşın öz içinə axıdıb, neçə yanar ürəyin, odun alıb yaşadıb. Ana var ki, oğulu qeyrət mücəssəməsi, millətə örnək olur hər cümlə, hər kəlməsi. İncə zərif bir qızı minigidə bərabər dönər ərəb zəngiyə, düşmənin yolun kəsər. Ana var ki, nə qızdan, nə oğuldan yarıdı, rəngi soldu, saraldı, vaxt vədəsiz qarıdı. Naxələf övlad vurub dağdanda ocağın sümüyünü əridib, tək yandırdı çırağın. Ana var ki, gözündən yağır öyüd, nəsihət, baxışının hökmü var, sözündə min bir hikmət. Üz gözü gülüş üzlü, dərdə şirin dəm demiş, dözümü bol, səbri gen, çörək yoxsa qəm yemiş. Ana var ki, adını zirvələrdə yazaram, oyuq qayada dırnağımla qazaram. Ana var ki, adını nidasıyla yazaram, çün vətən də anadır, ona qurban olaram. Qoynu isti yuvadır, qucağında qalaram, qarışıb torpağına, ana vətən olaram, ana vətən olaram.